Ermənistanda gərgin vəziyyət davam edir. Belə ki, İrəvanda müxalifətin keçirdiyi itaətsizlik aksiyası zamanı etirazçılarla polis arasında toqquşma baş verib. Bu barədə erməni mətbuatı məlumat yayıb. Məlumata görə bugün müxalifət tərəfdarları İrəvanın Argişti küçəsi ilə Maştots prospektinin kəsişməsində nəqliyyatın hərəkətini blokluyub. Yarım saat sonra polislərlə etirazçılar arasında toqquşma başlayıb. Aksiyadan görüntüləri təqdim edirik.